Kulillaha a'budu mukhlishan lahu dini Sual verir ki, yoldaşım namazı tərk edib amma deyil ki, başım açılsın qılacam. Ailədə söz-söhbət olanda mənə əl qaldırır. Əxlaqsız ifadələr işlədir amma sonra peşman olur. Mən bu halda ə, səbir etməliyəm yoxsa boşanmalı? əndə səbir etmək daha yaxşıdır. Səbir etmək və onun üçün də dua etmək islah olması üçün. Çünki insan belə insan haldan hala düşür. İman qalxdığı vaxt da var, imanı zəiflədiyi də vaxt var. Və hər imanı zəifləyən tərk edəsi olsa, işkəs qalmaz. Ona görə səbir edərək onun islahı üçün, yəni çalışmaq, dualar etmək Yox, əgər sonda insan görsə ki, öz dini də əldə gedir, əldən gedir və onu islav üç olması üçün çalışdığı zaman öz dinini qoruya bilmirsə, hə onda ola bilər. Yəni insan dininin əldən getməməsi üçün boşanma tələb edə bilər. Yox, əgər dinini qoruya biləcəyi və bilni halda səbir edə bilirsə, əlbəttə səbir etmək daha üstündür. Necə ki, bir hədisdə Peyğəmbərimiz sallallahu alayhi ve sellem buyurur ki, ümumi olaraq eee, yəni vaxt gələcək, insanın ən xeyirli malı onun qoyunu olacaq və o qoyunları da götürərək eee, dini ilə fitnələrdən qaçaq, dağlardakı çığırlara, yəni dağlara çəkiləcəkdir. Yəni bu hədis də var. Başqa bir hədis də var ki, eee, yəni İs yani o mömin ki, el-möminu lladhi xalitu n-nəhs və yəsbiru ala ədahum. O məmük mümin möminlərə qarışır, insanlara qarışır, insanların əziyyətindən ona toxunur və onların əziyyətinə səbir edir. Xeyr u minəl möminu lladhi la xalitu n-nəz və la yənalu şeyu min ədahum. Xeyrlidir o mömindən ki, nə insanlara qarışır, çəkini bir tərəfə Nə də insanların əziyyətindən ona toxunur. Demə bu hədis onu bildirir ki bu hədisləri cəm etdiyimiz zaman, necə ki alimlər cəm edib, əgər insan insanların içərisində qalıb fayda verə bilirsə və insanlara da ona əziyyət toxunur, amma dinini qoruya bilirsə, əlbəttə ki, yaxşıdır ki, insanların içərisində qalaraq onlara fayda verməsi, dəvət etməsi, yaxşını buyurması, bizdən çəkindirməsi. Yox, əgər insanlara fayda verdiyi zaman öz dini də əldən gəlirsə, onda burada ikinci hədis tətik olunur. Yəni vaxt gələcək, yəni insanın ən xeyirli malı onun qoyunu olacaq və qoyunu götürərək dağlara çəkiləcək, dini ilə fitnələrdən qaçacaqdır. Yəni bu ümumi qaydalardır. Və burada da həmişə ailə məsələsində də insan əgər öz imanını, dinini e, qoruya bildiyi halda öz yoldaşının islahına çalışa bilirsə e, və səbr edə bilirsə, əlbəttə ki, səbir etmək daha əfsəldir. Yox, əgər dini əldən gedirsə, onda sözsüz ki, yəni üstün olan insanın sərmayəsi onun dinidir. İnnamal mu'minun elladukirallahu wajlat qulubuhum